Mən Qəbələ Dövlət Peşə Təhsil Mərkəzinin kompüter operatoru qrupunun tələbəsi Abdullayev İntiqam. Bu gün mən sizə ofis paketinə daxil olan və son zamanlar daha çox istifadə olunan PowerPoint-də sadə təqdimat hazırlayacağam. Bildiyiniz kimi, slaytlar hazırlamaq və onları nümayiş etdirmək üçün PowerPoint-dən istifadə olunur. Proqramın köməyi ilə müəyyən dinləyici qrupuna fikrin daha ətraflı şəkildə çatdırılması mümkündür. Slaytlara mətn, şəkil, diaqram, cədvəl, musiqi və ya video yerləşdirmək mümkündür. Əgər kanalımıza abunə deyilsəniz, abunə olmağı və videolarımızı bəyənərək bizə dəstək olmağı unutmayın. Əvvəlcə PowerPoint proqramına daxil olaq. Mən hal-hazırda PowerPoint-in 2013 versiyasından istifadə edirəm. Ola bilər sizdə versiya fərqli ola bilər, ancaq işləmə prinsipi eynidir. Proqrama daxil olmanın bir çox üsulu var. Proqrama daxil olaq. Proqrama daxil olduqda belə bir ekran bizi qarşılayır. Bu ekranda çox şablonlar yerləşir. Bunlara hazır şablonlar deyilir. İstədiyinizi seçərək istifadə edə bilərsiniz. Yox, əgər sıfırdan təqdimat hazırlamaq istəyirsinizsə, boş təqdimat bölməsinə daxil olursunuz. Gördüyünüz kimi ağ bir şablondur. Onun içərisinə daxil olaq. Daxil olduqda belə bir bölmə açılır. Yuxarı hissədə menyular görsənir. Əvvəlcə standart belə bir slayt gəlir. Adətən birinci slaytda mövzunun başlığı olur. Üzərinə klikləyək. Bizim təqdimatımız Azərbaycan yurdum mənim mövzusu olacaq. Başlığımızı yazaq. İndi isə ikinci slaydımızı daxil edək. Mən buraya Azərbaycana aid mövzu daxil edəcəm. Bunun üçün Google-a daxil oluruq. Buradan mövzunu seçib kopyalayırıq. Daha sonra üçüncü yeni boş slaydımıza mövzunun ardını eyni formada yerləşdiririk. Dördüncü slaydımıza əlavə et menüsundan şəkillər daxil edirik. Şəkillərə istənilən formanı verə bilərik. Thank you.
5-ci slaytda isə mən Azərbaycana aid video daxil edəcəm. Videonu da əlavə et menüsündən daxil edirik. Bu videonu tam ekran etməyi məsləhət bilərdim. Təqdimatımıza biraz rəng qatmaq üçün tərtibat menüsündən mövzu seçirik. Seçilən mövzu bütün slaytlara tətbiq olunur. Hazırladığımız slaytlara keçidlər və animasiyalar da verə bilərik. Bu zaman slaydın qarşısına ulduz işarəsi düşür. Bizim hazırladığımız təqdimat 6 slaytdan ibarət olacaq. Siz slaytların sayını istənilən qədər artıra bilərsiniz. Sonuncu, 6-cı slaydımızı daxil edirik. Slayda şəkil əlavə edək. Hazırladığımız slaytları görünüş rejiminə qoyuruq. Gəlin birlikdə təqdimata baxaq. Təqdimatı özümüz idarə edirik. Bunun üçün klaviaturanın hərəkət düymələrini basmalıyıq. Təqdimatımızın sonuna gəldik. Evdə qalaq, təhsildən qalmayaq. İzlədiyinizə görə təşəkkürlər.